Salam əziz şagirdlər. 10-cu sinif dərslərimizə davam eləyirik. Səhifə 70-də tapşırıq nömrə 1. Look at the photos of Beijing taken on 2 different days and discuss a question. Pekinin şəkillərinə bax, hansı ki 2 müxtəlif gündə çəkilmişdi və sualları müzakirə elə. Why do you think air quality is better in the first picture? Niyə fikirləşirsən ki, birinci şəkildə hava keyfiyyəti daha yaxşıdır? What do you think causes bad air quality? Hava keyfiyyətdə pis təsir eləyən, pis səbəb olan səncə nədir? Bunun haqqında müzakirələr eləyirsiniz. Exercise number 2. Match the words to their definitions. Sözləri uyğunlaşdıraq definitionlara. Birinci söz smoke. Smoke nə idi? Tüstü. Dillə uyğundur. A form of air pollution that is or looks like a mixture of smoke and fog, especially in cities. Hava çiklənməsinin bir növü, hansı ki duman və tüstünün qarışığına bənzəyir, xüsusilə də böyük şəhərlərdə. İkinci sözümüz breathe, nəfəs almaq. I variantına uyğun gəlir. To take air into your lungs and send it out again through your nose or mouth. Havanı ağciyərlərindən almaq və onu yenidən burun və ağız vasitəsilə göndərmək. Üçüncü şəklimiz construction, tikinti. The process or method of building or making something, especially roads, buildings, bridges, etc. Binaların tikinti prosesi və yaxud da ki, nə isə düzəltmək, xüsusilə yolları, binaları, körpüləri və s. Dördüncü sözümüz unique, yeganə, C variantına uyğundur. Being the only one of its kind, növünə görə yeganə olmaq, bir dənə olmaq. Researcher, tədqiqatçı, cavab B. A person who studies something carefully and tries to discover new facts about it. Şəxs, kim ki nəyisə ehtiyatla oxuyur və çalışır ki, onun üzərində yeni faktlar kəşf eləsin, ixtira eləsin. Exercise number 3. Listen to the talk, danışığa qulaq as, and answer the question və suallara cavab ver. Choose A, B, C or D. A, B, C və yaxud da ki, D variantını seç. Qulaq asırıq. Track 13. In Beijing, pollution has become so bad that breathing the air in the city is dangerous. There are days when the sun is invisible because of the smog. On these days, children do not go to school and there is no construction work in the city. You can see people wearing masks in order not to breathe in the dangerous smog. Some people in Beijing have started buying bottled air from Canada in order not to breathe in the dirty air of the city. They pay about $28 for a bottle of fresh air. They say that the fresh bottled air helps them be active and do things like exercise, which they never do in dirty air. A study shows that over 80% of Chinese people breathe in dangerous air. In fact, about 4,000 people die from air pollution each day in China. According to researchers, breathing Beijing's air is like smoking a cigarette all day long. Unfortunately, this problem is not unique to China. Worldwide, more than 3 million people die each year from air pollution, according to a new study. This number could double by 2050 if we continue to pollute the air. So let's take care of the air so that we'll not need to buy bottled fresh air one day like people in Beijing. Deməli, tapşırıq 3-də 13-cü listeningi dinlədik. Bu həm də dərslikdə səhifə 193-dədir.
Track 13-də nədən danışır? Pekindəki hava çirklənməsindən danışır. Deməli, məlum məsələdir ki, what does it talk mean about? Deyir, danışıq nə haqqındadır? Burada D variantını seçəcəyik. Air pollution in Beijing. Pekində hava çirklənməsi. Tapşırıq 4-ə baxırıq. Listen again and complete the sentences. Qulaq asın və cümlələri tamamlayın. Qulaq astıq. Gəlin cavablara baxaq. On smoggy days, there are no schools and construction work. Deyir, dumanlı günlərdə məktəblər işləmir, başqa müəssisələr işləmir. Cavab olacaq, on smoggy days, there are no schools and construction work. Some people buy bottled air which comes from Canada. Deməli, ikinci abzasdadır. Some people in Beijing have started buying bottled air from Canada in order not to breathe in the dirty air of the city. Deyir, bəzi insanlar Pekindən butulkalarda hava almağa başlamışlar Kanadadan ki, şəhərdə çirkli hava ilə nəfəs almasınlar. Burada cavab olacaq Canada. Some people buy bottled air which comes from Canada. Üçüncü, a bottle of fresh air costs about $28. Yenə ikinci abzasda, ikinci cümlədə they pay about $28 for a bottle of fresh air. Cavab olacaq 28. Bir butulka təmiz hava $28 dəyir. Qiyməti yəni $28. Every day about 4,000 people in China die of air pollution. Hər gün təxminən 4,000 insan Çində hava çirklənməsindən vəfat edir. Axırıncı abzasda bu haqda söhbət gedib. Unfortunately, this problem is not unique to China. Worldwide, more than 3 million people die each year from air pollution, according to a new study. Deməli, worldwide dünya üzrə kimi tərcümə olunur. Cavab olacaq 4,000. Sonra axırıncı cümləyə də baxın. This number could double by 2050 if we continue to pollute the air. Bu nömrə, bu say 2050-ci ilə qədər 2-yə artırılacaq əgər biz hava çirklənməsinə davam etsək. Deməli, dünya üzərində 3 milyon insan, Çində isə 4,000 insan vəfat edir hava çirklənməsinə görə. Üçüncü abzasda bu haqqında məlumat var. Sonra about 3 million people die from air pollution every year in the world. İndicə oxuduq. Təxminən 3 milyon insan da hər il dünyada hava çirklənməsindən vəfat edir. Sonra tapşırıq 5-ə baxırıq. Now listen to a woman giving advice to people going to Beijing. Are the sentences true or false? İndi isə Pekinə gedən insanlara məsləhət verən qadına qulaq as. Cümlələr düzdürmü, yoxsa səhvdirmi? Qulaq asırıq. On dördüncü track. Track 14. I've heard some tourists say that they want to visit Beijing but are scared of the air pollution or the smog. Well, I would say no need to worry so much. It's true that the air in Beijing is heavily polluted, but I'll give you some tips to keep your stay in Beijing safe. First, try not to visit Beijing in the winter. Just like most of the smogs in the world, Beijing smog usually takes place in December. If you follow my advice, you'll have less chance of seeing smog. Second, bring an anti-pollution face mask
to Beijing or buy one after you arrive in Beijing. There are actually several different types of masks, some of which are really effective. If you're afraid that you're not strong enough, buy the most expensive one. The last tip is quite simple. Just relax. Beijing smog isn't a killer. In other words, even if you breathe in smog for several days, you're not going to die from it. Your nose and throat may feel uncomfortable if you don't wear a mask during a Beijing smog, but after the smog is gone, you will immediately get better. So don't be too worried. Maybe you'll say when there isn't smog in Beijing, the air is still polluted. Yes, it's totally true. But no worries. When there is no smog, you can't feel the pollution. All in all, if you follow my advice, you'll be fine in Beijing. Deməli, yenə dərsliklə səhifə 193-dədir. Track 14. I've heard some tourists say that they want to visit Beijing but are scared of the air pollution or the smoke. Well, I would say no need to worry so much. It is true that the air in Beijing is heavily polluted, but I'll give you some tips to keep your stay in Beijing safe. First, try not to visit Beijing in the winter. Birinci, çalış ki, Pekinə qışda səyahət eləmə. Amma burada birinci cümləmizdə yazılıb ki, the best time to visit Beijing is winter. Deməli, bu cavabı səhv kimi götürəcəyik. İkinci, different types of anti-pollution masks are sold in Beijing. Müxtəlif növ çirklənməyə qarşı olan maskalar Beijingdə satılır. Baxaq. Yazılıb. Second, bring an anti-pollution face mask to Beijing or buy one after you arrive in Beijing. Deyir ki, çirklənməyə qarşı olan maska al. Deməli, Pekinə səyahət eləməmişdən əvvəl. Deməli, Pekində satılmır, siz özünüz almalısınız. Yenə bu səhv kimi götürəcəyik. Üçüncü, smoke in Beijing will not harm your health if you stay there for a short period. Pekindəki duman sənin sağlamlığına ziyan verməyəcək. Sən əgər orada qısa müddət ərzində qalsan. Bunu səhv götürürük. Dördüncü cümləmiz, the air is not polluted when there is no smoke. Orada tüstü olmayanda hava çirklənmir. Bəli, bunu düz kimi götürürük. Düzdür. Exercise number 6. Below are some ideas about what you can do to reduce air pollution in Azerbaijan. Talk to your partner about how useful these actions could be in different parts of our country. Aşağıda deməli, hava çirklənməsini Azərbaycanda azaltmaqdan ötəri biz nə edə bilərik? Onun haqqında fikirlər var və yoldaşına danış ki, bu fəaliyyətlər nə dərəcədə faydalıdır və bizim ölkəmizin müxtəlif hissələrində də bu edilə bilər. Using hybrid cars, hibrid maşınları istifadə eləmək. Bilirsiniz ki, bu yarı benzinlə, yarı da tokla işləyən maşınlardır. Sonra using solar power, deməli günəş gücündən istifadə eləmək. Using wind power. Bu da Azərbaycanda istifadə olunur. Küləyin gücündən istifadə eləməkdən elektrik əldə olunur. Bunun haqqında öz fikirlərinizi deyə bilərsiniz. Problem solution paragraphs. Deməli, problem, məsələnin həlli yolu, paragrafları. Paragraf necə tərcümə olunur? Paragraf, bənd, deməli, inşa kimi də tərcümə olunur. Biz burada paragraf, abzas, bənd kimi tərcümə edəcəyik. Purpose, məqsəd. A problem paragraphs explains a problem. Deməli, a solution paragraph proposes one or more solutions to that problem. Key features. A problem paragraph describes and discusses a problem. A solution paragraph introduces your solution. Purpose, məqsəd. Problem olan bənd izah edir problemi.
Məsələnin həlli yolu göstərilən bənd isə problemin bir və ya bir neçə həlli yolunu təklif edir. Propose təklif etmək. Sonra problem həll olunan olan deyir bənd problemi təsvir eləyir və discuss edir, müzakirə eləyir. Məsələnin həlli yolu olan bənd isə məsələnin həllini sizə təqdim eləyir. Exercise number 1. Discuss the question with a partner. Yoldaşınızla sualları müzakirə eləyin. Is deforestation a serious problem? Meşə qırılması ciddi problemdir. If yes, what can we do to solve this problem? Əgər bəli, elədirsə, biz bu problemi həll etmək üçün nə edə bilərik? Gəlin mətni oxuyaq. Elə suallar bu mətnin içindədir. Read the sample paragraphs and answer the questions. Oxuyun və suallara cavab verin. Which paragraph describes a problem? Hansı bənd abzas problemi təsvir edir? Which paragraph describes a solution? Hansı bənd abzas məsələnin həlli yolunu təsvir edir? Oxuyuruq. Deforestation is a serious problem because forests and trees play an important role in making the Earth's environment suitable for life. Meşələrin qırılması ciddi problemdir. Çünki meşələr və ağaclar həyat üçün uyğun olan, əlverişli olan yer kürəsinin ətraf mühitini düzəltməsində vacib rol, meşələr və ağaclar vacib rol oynayır. Deməli, meşələrin qırılması ciddi problemlərdir. Çünki meşələr və ağaclar həyat üçün əlverişli olan yer kürəsinin ətraf mühitini təşkil etmək üçün mühüm rol oynayır. They clean the air, store water, preserve soil and provide homes for animals. Onlar havanı təmizləyir, suyu saxlayır, torpağı qoruyur və heyvanları evlərlə təmin edir. They also supply food, fuel, wood products and paper products for humans. Onlar həmçinin yeməklə, yanacaqla, taxta məhsulları ilə, həmçinin də kağız məhsulları ilə bəşəriyyəti təchiz eləyirlər. In the past 50 years, more than half of the world's rainforests have been destroyed. Axırıncı 50 ildə dünya cəngəlliklərinin yarısı məhv olmuşdur. Every year, from 2011-2015, about 2 million hectares of forest was cut down. Hər il 2011-dən 2015-ə qədər hər il təxminən 20 milyon hektar meşə kəsilmişdir. Scientists say that if deforestation continues, the world's climate may change and animals may die. Alimlər deyirlər ki, əgər meşə qırılması davam edərsə, bu minvalla davam edərsə, dünyanın iqlimi dəyişəcək və heyvanlar da ölə bilər. Keçirik növbəti səhifəyə. In order to solve the deforestation problem, you can do several things. In order to, bilirsiniz ki, üçün kimi tərcümə edirik. Meşə qırılması problemlərini həll etmək üçün sən bir neçə şey edə bilərsən. One solution is to use less paper. Bir həlli, yəni məsələn bir həlli yolu daha az kağızdan istifadə etməkdir. If you use less paper, fewer trees will be cut for paper making. Əgər sən daha az kağızdan istifadə edirsənsə, daha az ağaclar, kağız düzəltmək üçün daha az ağaclar kəsiləcək. How can you use less paper? Daha az kağızı necə istifadə edə bilərsən? One answer is to reduce your paper use when you photocopy, write a letter or an essay. Bir cavabı odur ki, daha az kağız istifadə ilə fotokopi edəndə, məktub yazanda və yaxud da ki, essay yazanda. A second answer is to reuse old paper when you can, rather than using a new sheet of paper. İkinci cavabı isə yeni
bir parça kağız istifadə etməyin əvəzinə sən köhnə kağızı yenidən istifadə edə bilərsən. The backs of old envelopes are perfect for shopping list or short messages. Köhnə konvertlərin, yəni zərflərin arxa tərəfi deməli alış-veriş siyahısı üçün və yaxud da ki qısa ismarıcılar üçün, mesajlar üçün əladır. When you write a rough draft of an essay, write it on the back of something. Rough bilirsiniz ki, kobud deməkdir. Draft layihə, sonra certyoş, yer çəkən, qaralama kimi tərcümə olunur. Biz burada qaralama kimi götürəcəyik. Sonra deyir, sonuncu cavabı isə deməli bunu tərcümə edirik. When you write a rough draft of an essay, write it on the back of something. Deyir, sən kobud qaralama yazanda, ya deməli inşanın, eseyin kobud qaralamasını da yazanda, onu nəyinsə arxasına yaz. A final answer is to recycle used paper products instead of throwing them away. Sonuncu cavabı isə yenidən emal elə, hansı ki onlar deyir atmağın əvəzinə kağız məhsullarını yenidən emal elə. Most schools, offices and districts have some kind of recycling center. Əksər məktəblərdə, müəssisələrdə, bölgələrdə yenidən emal mərkəzlərinin bir neçə növü var. If you follow the 3R, reduce, reuse and recycle, you can help save the world's forests. Əgər sən bunlara əməl eləsən, bu 3 reduce azaltmaq, reuse yenidən istifadə etmək, recycle yenidən emal etmək, sən dünya meşələrini xilas etməyə kömək edə bilərsən. Deməli, əvvəlcə gəlin mətnin əvvəlində yazılan suallara cavab yazaq. Deyir, which paragraph describes a problem? Hansı bənddə problem təsvir olunur? Bu A-də A götürük cavabı. İkincidə, which paragraph describes a solution? Hansı bənddə, abzasda məsələnin həlli yolu təsvir olunur? Bu da B-də. Cavab B olacaq. Oxuduq, tərcümə elədik. Mətnin sonundakı sualları oxuyuruq. What is the topic of each paragraph? Hər abzasda mövzu nədir? Deforestation. Meşələrin qırılması. Cavab olacaq deforestation. What is the topic sentence of each paragraph? Deməli, hər bəndin mövzu, əsas cümləsi nədir? Deməli, B-də birinci cümləyə baxın. In order to solve the deforestation problem, you can do several things. Yəni, meşələrin qırılması problemini həll etmək üçün nə edə bilərsən? Birinci cümləni götürürük. Üçüncü, the third sentence. What is supporting ideas show? Dəstəkləyici fikirləri hansı cümlə göstərir? Burada A-də why deforestation is a serious problem? Niyə görə meşələrin qırılması ciddi problemdir? A bəndində odur. Amma B-də how to solve this problem? Necə bu problemləri həll etmək olar? How can we solve this problem? Sonra 4-də baxırıq. What solutions does the writer offer in paragraphs B? Burada olacaq. Deməli, hansı həlli yollarını paragraf B-də yazıcı təklif eləyir. Baxın, deməli, yenə B-yə baxırıq. One solution is to use less paper. Birinci həlli yolu daha az kağız istifadə eləməkdir. Sonra one answer is to reduce your paper. Kağız istifadəsini azaltmaqdır. Sonra bir də a final answer is to recycle used paper products instead of throwing them away. Yəni, atmağın əvəzinə kağızları onu yenidən emal edə bilərsən. Bunun üçün də
Dedik ki, əksər məktəblər, müəssisələr və bölgələr var. Most schools, offices and districts have some kind of recycling center. Axırıncı cümləyə baxırıq. What is a concluding sentence in each paragraph? Yekun cümlə nədir hər bənddə? Yekun cümlə, axırıncı cümləyə baxırıq A-də. Scientists say that if deforestation continues, the world's climate may change and animals may die. Bu nəticəmizdir. Alimlər deyirlər ki, əgər meşə qırılması belə davam eləyərsə, dünyanın iqlimi dəyişə bilər və heyvanlar ölə bilər. Bir də axırıncı cümləmizə, yekun cümləmizə baxırıq. If you follow the three reduce, reuse and recycle, you can help save the world's forest. Əgər sən əməl eləsən bu 3 reduce, reuse və recycle-a, sən dünyanın meşələrini xilas etməyə kömək eləyə bilərsən. Çalışma 3'ə baxırıq. Exercise number 3. Choose one of the environmental problems and brainstorm ideas. Ətraf mühit problemlərindən birini seç və beyin həmləsi elə. Beyin həmləsi bildiyimiz kimi təlim üsullarından biridir. Bunun haqqında hansı mövzunu istəyirsiniz seçirsiniz və bu haqqda danışırsınız. Air pollution, hava çirklənməsi, water pollution, su çirklənməsi, light pollution, işıq çirklənməsi. Write a problem, solution paragraph, məsələnin həlli yolu haqqında bir inşa yaz. Use some of the useful language given in the box. Və aşağıdakı qutuda verilən faydalı dildən istifadə edin. Baxaq, burada nə var? In order to solve these problems, bu problemləri həll etmək üçün, elə bir-də oxuyanda birinci cümləmiz oydu. In order to solve the deforestation problems, you can do several things. Sonra a second solution is ikinci həll yolu. Sonra third solution, final solution, axırıncı yekun həll yolu kimi bu ifadələrdən istifadə edə bilərsiniz. In order to overcome these problems, bu problemlərin öhdəsindən gəlmək üçün one solution is, bir həll etmə yolu. One thing we can do is, bizim edəcəyimiz bir şey. Bunlardan istifadə edə bilərsiniz. Make sure that your paragraph, əmin ol ki, sənin inşanın has a topic sentence with a controlling idea. Əsas cümləsi var, hansı ki, nəzarət edici fikri var. Describes and discusses a problem or introduces your solution. Təsvir eləyir və yaxud da problemi müzakirə eləyir və yaxud da ki, həlli yollarını təqdim eləyir. Introduce, təqdim etmək. Has a concluding sentence, nəticə cümləsi var, yekun cümləsi var. Sonra C-yə baxırıq. Exchange your paragraph with a partner. Read the partner's paragraph and answer the peer editing questions. Yenə yoldaşınla inşanızı fikir mübadiləsi eləyin, dəyişin və yoldaşın da inşasını yaz və bu suallara cavab ver. Does the paragraph has a clear topic sentence? Aydın mövzu cümləsi var inşanın. Does the topic sentence have a controlling idea? Həmən cümlənin nəzarət edici fikri var. Does the paragraph have supporting sentences? Həmən inşanın dəstəkləyici cümlələri var. Does the paragraph have a concluding sentence? İnşanın nəticə, yekun cümləsi var. Write your suggestions to help your partner improve his, her paragraphs. Öz təkliflərini yaz ki, yoldaşına inşasını mükəmməlləşdirməyə, inkişaf etdirməyə kömək eləsin. Improve, inkişaf etdirmək, kömək etmək. Keçirik növbəti səhifəmizə. Deməli, exercise number 1. You are going to watch a speech made by Leonardo DiCaprio at the UN Climate Summit. Before that, read the text about the speaker and answer the questions. Biz buna birazdan qulaq asacağıq. Deməli, axtarım haradaydı o? Əvvəlcə qulaq asaq.
President Abraham Lincoln was also thinking of bold action 150 years ago when he said, "The dogmas of the quiet past are inadequate to the stormy present, as our case is new, so we must think anew and act anew. We must disenthrall ourselves, and then we shall save our country." He was speaking before the U.S. Congress to confront the defining issue of his time, slavery. Everyone knew it had to end, but no one had the political will to stop it. Remarkably, his words ring as true today when applied to the defining crisis of our time, climate change. As a UN messenger of peace, I have traveled all over the world for the last 2 years documenting how this crisis is changing the natural balance of our planet. I have seen cities like Beijing choked by industrial pollution, ancient boreal forests in Canada that have been clear-cut, and rainforests in Indonesia that have been incinerated. In India, I met farmers whose crops have been literally washed away by historic flooding. In America, I have witnessed unprecedented droughts in California and sea level rise flooding the streets of Miami. In Greenland and in the Arctic, I was astonished to see that ancient glaciers are rapidly disappearing well ahead of scientific predictions. All that I have seen and learned on my journey has absolutely terrified me. There is no doubt in the world scientific community that this is a direct result of human activity and the effects of climate change will become astronomically worse in the future. You know that climate change is happening faster than even the most pessimistic of scientists warned us decades ago. It has become a runaway freight train, bringing with it an impending disaster for all living things. Now think about the shame that each of us will carry when our children and grandchildren look back and realize that we had the means of stopping this devastation, but simply lacked the political will to do so. Our planet cannot be saved unless we leave fossil fuels in the ground where they belong. Massive change is required right now, one that leads to a new collective consciousness, a new collective evolution of the human race, inspired and enabled by a sense of urgency from all of you. We all know that reversing the course of climate change will not be easy, but the tools are in our hands if we apply them before it is too late. Now is the time for bold, unprecedented action. It is time to ask each other, which side of history will you be on? As a citizen of our planet, it is time to declare no more talk, no more excuses, no more 10-year studies, no more allowing the fossil fuel companies to manipulate and dictate the science and policies that affect our future. Lincoln's words still resonate to all of us here today. We will be remembered in spite of ourselves. The fiery trial through which we pass will light us down in honor or dishonor to the last generation. We shall nobly save or meanly lose the last best hope of Earth. That is our charge now. You are the last best hope of Earth. Also thinking of bold action 150 years. Qulaq astıq. İndi suallara da cavab verəcəyik. Deməli, bunu YouTube-da da Leonardo DiCaprio's Moving Speech on Climate Change. Bunu yazıb bir daha baxa bilərsiniz, qulaq asa bilərsiniz. Deməli, mətni oxuyuruq. Leonardo DiCaprio is an award-winning Hollywood actor. Leonardo DiCaprio Hollywood'un mükafat qazanan aktyorudur. He became very famous all over the world after starring in the 1997 movie Titanic. O çox dünya üzərində məşhur oldu. Hansı ki 1997-ci ildə filmə çəkiləndə, Titanic filminə çəkiləndə. He has also starred in many other successful movies. O həmçinin də başqa uğurlu kinolara çəkildi. DiCaprio is also known for his environmentalist activities. DiCaprio həmçinin də öz ətraf mühitlə əlaqəli fəaliyyət növlərinə görə də məşhurdur. He flies on commercial flights instead of private jets and has an eco-friendly house in November 2010. O
deməli öz xüsusi təyyarəsində uçmaq əvəzinə deməli bir ticarət uçuşu elədi və noyabrda 2010-cu ildə eco-friendly bir evə sahib oldu. DiCaprio donated 1 million to the Wildlife Conservation Society. DiCaprio Canlı Həyat deməli cəmiyyətinə 1 milyon xeyriyyə pul verdi. He has inspired other celebrities to actively participate in environmental projects. O başqa deməli başqa müəssisələrə də çox fəal şəkildə iştirak eləməyi, hansı ki bu ətraf mühitlə bağlı deməli layihələrdə iştirak eləməyi ruhlandırdı. With his outstanding acting and great personality, Leonardo DiCaprio has touched the hearts of millions of people all over the world. Özünün böyük şəxsiyyəti, məşhur çıxışı ilə, iştirakı ilə Leonardo DiCaprio bütün dünyada olan milyonlarla insanın rəğbətini qazandı, ürəklərindən, yəni ürəklərinə toxundu, rəğbətini qazandı, belə tərcümə edək. Birinci cümləni oxuyaq. Birinci cümlədə yazılıb, which film brought him fame? Hansı film ona məşhurluq gətirdi? Cavab Titanic'dir. Hamımız da baxmışıq o filmə. What does he do to save the planet in his daily life? Gündəlik həyatında da planeti deməli xilas etmək üçün o nə edibdi? He flies on commercial flights instead of private jets and has an eco-friendly house in November 2010. Cavab budur. What do people like most about him? İnsanlar onu nəyə görə xoşlayırlar? Outstanding acting and great personality. Cavab olacaq. For his outstanding acting and great personality. Çalışma 2-yə baxırıq. Read the sentences. The word is bold are used in his talk. First, guess the meaning of the words. Then match the words to the definition from A to F. Cümlələri oxuyuruq. Bu cümlələr deməli daha doğrusu cümlələrdəki qalın şriftlə verilmiş sözlər onun danışığında istifadə olunmuşdur. Bu sözləri mənalarını tap və uyğunlaşdır. Baxırıq birinci cümləyə. There was no rain for a long period and some of the trees in the garden died during the drought. Drought bu quraqlıq deməkdir. İ variantı uyğundur buna. İ'də nə yazılıb? A long period of dry weather when there is not enough water for plants and animals to live. Quru havanın uzun dövrü. Kifayət qədər su yoxdur burada bitkilərə və heyvanların da yaşamasına görə kifayət qədər su yoxdur. Cavab bu olacaq. Sonra ikinci cümləyə baxırıq. İkinci cümlədə nə var? The ship went down into the water when it hit the icy glacier. Glacier nədir? Buzlaq. Deməli, gəmi suyun altına batdı. Suyun altına getdi. Deməli, buzlaqla buzağa dəyəndən sonra suyun altına batdı. Glacier cavab olacaq C. A slow-moving mass or river of ice formed from snow on mountains or near the North Pole or South Pole. Deməli, çayda və yaxud da ki, dənizdə bir buz kütləsi, hansı ki, deməli, həm də dağlarda qar kimi formalaşıb və şimal qütbünün yaxınlığında, cənub qütbünün yaxınlığında yerləşir. Üçüncü cümləyə baxırıq. The heavy rain has caused floods in many parts of the country. Qalın şriftlə yazılıb flood sözü daşqın deməkdir.
A variantı olacaq cavab. A very large amount of water that covers an area that is usually dry. Böyük miqdarda su, hansı ki ətraf ərazini əhatə edir, adətən quru olur. Hansı ki deyir, adətən quru olan ərazi və oranı böyük miqdarda su ilə əhatə edir. Sonra keçdik 4-cüyə. The smoke from the fire made her choke. Burada da olacaq cavab B. B variantı. To make somebody unable to breathe. Nəfəs almağa, kimisə deyir nəfəs almağa, yəni imkanı yəni olmur. Belə mənada tərcümə edirik. Alternative transportation systems are developed to reduce the use of fossil fuels. Deməli, fuels yanacaq, fosil qalaq kimi tərcümə olunur. Burada da cavab F olacaq. Fuels such as gas, coal and oil that were formed underground from plant and animal remains millions of years ago. Yanacaq, məsələn, qaz kimi, kömür kimi, neft kimi, hansı ki yerin ətrafında formalaşıb və milyon il bundan qabaq da heyvan qalıqları, bitki qalıqları da buna misal ola bilər. I was angry that they didn't understand the urgency of the situations. Burada da cavab D olacaq. The need to do something immediately because it is very important. Urgency təcili kimi tərcümə olunur? Dərhal nəyisə etməyə ehtiyac var, çünki bu çox vacibdir. Cümləni bir də tərcümə edirik. I was angry that they didn't understand the urgency of the situation. Mən əsəbləşmişdim, çünki onlar vəziyyətin belə olmağını başa düşə bilmirdilər. Burada da variant D olacaq. Çalışma 3-ə baxırıq növbəti səhifədə. Watch the first part of the talk and match the places to the environmental problems DiCaprio's witness. DiCaprio'nun şahid olduğu ətraf mühitlə bağlı problemləri deməli, danışığa qulaq asandan sonra bunları uyğunlaşdırın. Biz bayaq qulaq asdıq, həmən mətndir. Industrial pollution bu Pekində idi. Sənaye ilə bağlı tullantılar Pekində. DiCaprio'nun danışına qulaq asdıq. Deforestation, meşə qırılması Kanadada, variant C. Floods, daşqınlar olacaq Hindistanda, cavab Hindistanı götürürük. Drought, quraqlıq, B. Kaliforniyada olmuşdu. Disappearing glaciers, buzluqların yox olması, Greenland. Sea level rise, dəniz səviyyəsinin artması, bu da Miami'də olmuşdu. Watch the second part of the talk and complete the sentences. There is a belief that climate change is a result of, burada olacaq, humans activity, insan fəaliyyəti nəticəsində iqlim dəyişikliyi olub, bunun haqqında belə bir inam var. Human activity cavab. İkincidə, people can save the planet if they stop using fossil fuels. İnsanlar planeti xilas edə bilərlər, əgər onlar yanacaq qalıqlarından istifadə etməyi dayandırsalar. For the speaker, the Paris Agreement is the reason for hope. Speakerin natiqəyə görə Paris müqaviləsi ümidə bir səbəbdir. Cavab olacaq hope. Leonardo DiCaprio encourages the audience to push beyond the promises of this historic agreement after they return to their countries. Deməli, Leonardo DiCaprio encourages the audience to push beyond the promises of this historic agreement after they return to their countries. Leonardo DiCaprio auditoriyanı həvəsləndirir ki, öz ölkələrinə qayıdandan sonra da söz versinlər ki, bu
tarixi müqaviləni dəstəkləyəcəklər. Imagine that you are attending an international conference on the topic global problems. Make a short speech about one of the global problems and what people should do to solve it. Təsəvvür elə ki, sən bu mövzu ilə bağlı, qlobal dünyəvi problemlərlə bağlı bir konfransda, beynəlxalq konfransında iştirak edirsən və qısa bir nitq hazırla bu qlobal problemlər haqqında və insanlar onu necə gərək həll etsinlər, bunun haqqında bir nitq hazırla. Bu qədər əziz şagirdlərimiz, növbəti dərslərimizdə görüşənədək.